Buyurun hanım, özür təqdimliyim. Nur Məmmədova Ülker Sadık kızım. Necə olub bu sizin görünüşünüzdə nəsə bu problemler var, yəni nəsə bu xəsarətlər var? Ha vaxt olub, harada olub, kim tərəf? Bazar gün olub, ayın 20-si, 14:00 saat vaxtı. Biz getmişdik bağa, eşyalarımızı, anamla eşyalarımızı götürməyə. Biz bilmirdik ki, daim gel, daimin yoldaşı oradadılar. Biz getdik təsadüfə, gördük ki onlar oradadır, əhəmiyyət vermədik. Sadəcə getdik ki əşyalarımızı götürək, qonaq otağı tərəfə getdik. Daimin yoldaşı yaxınlaşdı ki, bəs demişdi axı gəlməyin, biz sizə icazə vermirik. Bütün yayı da icazə vermədilər ora gəlməyə. O da biz de dedik ki, yani ki gelmiş eşyalarımızı götürmeye. Daimin yoldaşı başladı özünden çıkmaya, hirslenmeye, anama artık sözler demeye, mübahisə yarandı. Anama artık sözler demeye, anam da səbirləşdi, sinirlendi ve gördüm ki anamız taraf gedir ki qolundan itələsin. Mən de mübahisə eləyəndim, xanım üstüme cırmağla attı. Riski belə attı cırmağla. Mən bir şokdaydım. Hiss elədim ki bütün qan axır. Ya bütün koftama yaxıldı qanı. Düz buracanı cırmağına attı və qaçdı. Dayım da gəldi ki yaxşı elədi. Götürdü yoldaşını, maşınla çıxdılar, qaçdılar, getdilər. Bununla bağlı siz hara müraciət? Hansı hüquq-mühafizə orqanına müraciət? Mən 102-yə zəng elədim. O dəqiqə zəng elədim 102-yə. Onlar da gələnə yaxın, onlar qaçdılar, getdilər. Bununla bağlı sizdən hər hansı şəxs izahat aldı mı? Bəli, təhqiqatçı alıb məndən izahat. Bəhman müəllim mayordu. O aldı izahat, götürdü izahatı və qarşı tərəfi çağırırdı. Qarşı tərəf gəlmək istəmirdi. Birinci, qaçırdı məsuliyyətdən. Gəlmək istəmirdi, dedi ki, mən uzaqdayım, mən uzaqlaşmışam bağda. Dedi ki, fərqi yoxdur, sən biz bölmədə sizi gözləyirik. Dedi ki, yaxşı, gəlirəm. Gəldim, yoldaşı başladı ki, yox, mən eləməmişəm, mən sadəcə itələmişəm. Onlar da dedi ki, itələməklə belə olmur. Yəni, bu həsarətlər itələməklə olmur. Sonra bizi götürdülər, apardılar izahat almağa. Sonra yenə də daima zəng elədilər. Daim yenə də deyirdi ki, yox, niyə gəlmə, neynəmişəm ki, mənim yoldaşım neynib ki, biz gəlmirik. Dedi ki, onda biz xanım göndəririk. Sizin evinizə gəlsin, izahat alsın xanımla. Dedi ki, yaxşı, mən gələrəm. Gəldi özü tək, izahatdan qaçırdı. Yəni, gedirdi, telefonla əlaqə saxlayırdı. Kimlənsiz əlaqə saxlayırdı. Dayınız kimdir, dayınız arvadı kimdir, harada işləyirlər? Dayım xüsusi dövlət mühafizəsində işləyir, inspektor rəisidir, mayor rütbəsi daşıyır. Adı, familiyası? Əliyev Fuad İbrahimoğlu. Yoldaşı da ki, dəftərxana rəisidir, baş gizir rütbəsini daşıyır, Şikinskaya İsmiraldı. O da həmin idarədə işləyir? Bəli, onlar bir yerdə işləyir, ər-arvad bərabər işləyirlər. Siz sonra bununla bağlı ekspertizədə oldun, tibbi ekspertizədə oldun? Bəli, oldum, ekspertizədə oldum, göstərdim xəsarət aldığım yer, buralarımda itələmişdi, mən buralarımda ağramışdı, dedim, bildirdim, yazdı. Amma mənə soruşdum ki, bəs bu xəsarətin izi qalacaq, siyasiləcək, mən bilmək istəyirəm. Çünki sifət mənə vacibdir. Dedi ki, mən onu söz verə bilmərəm, yəni mən onu deyə bilmərəm. Siz indi nə tələb bilirsiniz bu daimdən? Mən tələb bilirəm ki, daimin yoldaşı necə mənə sifətimi xəsarət yetirib gəlsin, mənim əməliyyatla bərpa etsin sifətimi. Çek, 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 çek